bırak. Özel işte su. Özel bırak yani. Özel bırak yani. Sosial şəbəkələrdə işğaldan azad olunmuş Kəlbəcər şəhərindən növbəti video yayınlanıb. Videoda bir qrup Azərbaycan əsgərinin isti suda çimdiyi əks olunub. Xatırladaq ki, Kəlbəcər şəhər 25 noyabrdan etibarən Azərbaycan Silahlı Qüvvələrinin nəzarəti altına keçib. Varis! Azərbaycan ordusunun iyi əsgərlər zabitləri isti suda çimirlər.